والصلاة والسلام على رسول الله. أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله. من بو رسالنين mövzusu ünvanı Salih Zövcənin sifətləri. Yəni, burada xitab bir müraciət sadəcə yəni, evlənməyə qədəm qoyan gənc qıza müraciət gənc qıza deyildir. Ki, o, yəni Salih Zövcənin sifətlərini bilsin deyə onunla bəzənsin, hazırlaşsın, özünü hazırlasın, kamilləşdirsin, tamlasın. Və həmçinin evli qadınla, xüsusi olaraq evli qadına deyilir, hansı ki, özünə, özü üçün salih zövcə sifətləri cəm etmək istəyir ki, bu zövcə, bu sifətlər onda cəm olsun, onu qorusun və öz həyatında bu sifətləri həyata keçirsin. Və həmçinin bu xitab müraciət sadəcə qadın üçün də deyildir. O qadın ki, müqəssirdir. Özündə səhlənkarlıqlar vardır. Öz naqisliklərini düzəltsin deyə həyatda, evlilik həyatında. Əksinə bu xitab, bu xatırlama daha ümumidir. Bütün bunlardan bu xatırlama həmçinin ataya da aiddir. Hər bir kişiyə, hər bir ataya, hansı ki, öz qızlarını və həmçinin himayəsində olduğu qadınları istəyir ki, pak, təmiz bir həyatda böyüsünlər, hörmətli, Allah yanında dəyərli və evlilik həyatına Allah Teala'nın və Allahın elçisi sallallahu aleyhi ve sellem muradına müvafiq şəkildə qədəm qoysunlar və bununla da onlar üçün bir xatırlama olsun. Və həmçin bu xatırlama ana üçündür. Bu ana ki, evində sanki bir başçıdır, rəiyyət sahibidir, öz qızlarından məsuldur, qızlarını həyatda yönəldən də anadır. Və qızların da çoxusu, əksəriyyəti əxlaqlarının müxtəlif növbənöv olmasına baxmayaraq və vəsflərin də müxtəlif olmasına baxmayaraq, qızların əksəriyyəti əldə etdikləri əxlaq və sifətləri analarından götürür. Ana onlar üçün bir nümunə, bir örnək olur. Və həmçinin bu xatırlama insanları Allaha dəvət edən dəvətçilər üçündür. Ki, buna dəyər versinlər və bu üstün sifətləri və əxlaqları insanlar arasında yaysınlar. Və xüsusən də biz elə bir dövrdə yaşayırıq ki, elə bir zamanda yaşayırıq ki, bu dövrdə, bu zamanda qadın tərəfə elə hücumlar olur ki, İslam tarixində bu cür hücumlar heç vaxt olmamışdır. İslam tarixində qadına tərəf bu cür müharibə, hücum heç vaxt olmamışdır. Yəni, müxtəlif növləri ilə və həmçin bu sosial şəbəkələrin çoxluğu ilə, müxtəlif vasitələrlə. Tüm bu vasitələr də qadının iffətini, şərəfini, kamilliyini, qadının bəzəyini və zinətini, qadının imanını və əxlaqını, qadının fəzilət və üstünlüyünü əlindən almaq istəyir. Keçmiş dövrlərdə yəni bu cür fəsad törədən, korlayan bu cür şüarlar, bu dəvətlər və azdırıcı nəfsi istəklər, bozucu fikirlər qadına yalnız dar çərçivədə gəlib çata bilərdi. Ya onun pis rəfiqəsi tərəfindən, ya da ki, bəzi pis vasitələrlə. Amma bugün isə qadına bütün dünya aləmin çirkabı, zibillikləri
bütün aləmin rəzillikləri, bütün dünya aləmin fəsadı qadına çatır. Qadın öz evinin içində, öz yataq otağında olduğu halda, heç evindən çıxmadan, evinin qapısını açıb bayra çıxmadan bütün dünyanın zir-zibili artıq qadına çatır. Və qadın da evində oturur, ekran qarşısında, televizor qarşısında və yaxud da internet qarşısında oturur və ya bəzi alçaq, dəyərsiz jurnallar qarşısında oturur və qadının ağlına, fikrinə, qəlbinə hər bir şər, fəsad, hər bir pozuqluq sızır. Halbuki qadının ehtiyacı var ki, qadın salih olsun, iffətli, dindar, Allaha itaətdə müti bir qadın olsun. Qadın özü üçün pislik mənfəzlərini, keçidlərini, yollarını bağlamalıdır. Şər yollarının qarşısını almalıdır. Fəsadın daxil olması üçün mani olmalıdır. Və həmçin qadın məsuldur. Qadının çiyinində böyük bir məsuliyyət vardır. Allah Teala kimləri ona himayə olaraq verib tapşırıbsa, bu işə məsuliyyətlə yanaşmalıdır. Və bu da əzəmətli böyük bir işdir. Xüsusi dəyər vermək, xüsusi fikir verməyə ehtiyac vardır. Və bu cür hal içərisində, yəni xatırlamaların az olması ilə həm qadın, həmçinin kişi üçün imani sifətləri, üstün sifətləri və pak, gözəl vəsifləri xatırlamaların az olması ilə, yəni bu internet, sosial şəbəkə zibilliyinin içərisində gözəl, üstün vəsifləri xatırlayan səbəb vasitələrin azlığı ilə, hansı ki, hər bir qadın bu gözəlliklərlə bəzənməlidir. Çox qadınlarda zəiflik baş vermişdir. Və qadınlar içərisinə həyanın, dinin azlığı sızmışdır. Və qadınlar arasında çoxlu, müxtəlif növ müqəssirliklər hasil olmuşdur və müxtəlif növ xələl yolları qadınlar arasında sızmışdır. Və şək yoxdur ki, qadınlarda bu cür zəifliyin hasil olması onların himayədarı, ixtiyar sahibi olan kişilərin də zəifləməsindən asılıdır. Və Allah Teala'dan istəyirəm ki, Allah Teala bu risalətlə insanlara fayda mənfəət versin. Allah Teala bütün xeyirlərin açara etsin və şərlərin də kilidi qıflı etsin. Və qəlblər üçün bir hidayət, nəfslərin salihliyi etsin. Və Allah Teala'ya aparan bir yol etsin. Allahın razılığını qazanmaq üçün, sevgisini əldə etmək üçün və Allah Teala'nın qəzəbinə səbəb olan hər bir şeydən uzaq olmaq üçün. Və birinci, yəni salih zövcənin sifətlərindən danışarkən, salihlikdən danışarkən bizə vacibdir ki, bu məsələdə bizim zehnimizdən, fikrimizdən çıxmasın əzəmətli bir qayda, hansı ki, bu mövzunun əsasıdır, salihliyin, üstünlüyün, uca əxlaqın əldə olunması üçün əsas günövrədir. Bilməyimiz vacib olan şey odur ki, salihlik yalnız
iki işlə, iki şeylə əldə olunur. Salih olmaq istəyən qadın və ümumiyyətlə salih olmaq istəyən hər kəs iki işi bilməlidir. Birincisi, Allah Teala'nın müvəffəqiyyəti ilədir. İnsanı müvəffəq edən Allah Teala'dır. Tövfiq Allahdandır. Allahın hidayəti, Allahın köməyi, yardımı, Allah Teala'nın asanlaşdırması, insanı doğruya müvəffəq olması insana olmasa, insan salihliyə çata bilməz. Hidayət edən yalnız Allahdır. Müvəffəq edən yalnız Allah Teala'dır. Bütün işlər onun əlindədir. Allah Teala Kehf surəsi 17-ci ayda buyurur: "Mən yəhdilləhu fəhvəl muhtədi." Allah kimi hidayət edərsə, məhz odur hidayət olan, doğru yolda olan. "Və mən yudlil fələn təcidə ləhu vəliyyən mürşidə." Və Allah kimi azdırarsa, sən ona kömək edən, yardım edən, yol göstərən tapmazsan. Yəni Allah Teala azdırarsa, mənası odur ki, Allah Teala kömək yardımını kəsər. Allah müvəffəq etməz. Yəni Allah Teala insanın günahlarına görə, fasiliklərinə görə, özünün səhvlərinə görə Allah Teala insandan müvəffəqiyyəti, yardımı kəsərsə insan azır. Və həmçinin Allah Teala Yunus surəsində buyurur: "Vallahu yad'u ilə dəris-səlam." Allah Teala salamatlıq diyarına çağırır. "Və yəhdi mən yaşa ilə sırat-ı müstəqim." Və istədiyini sırat-ı müstəqimə hidayət edir. Və hidayət Allahın əlindədir. Salih olmaq, insanın salihliyi, insanın xeyrə müvəffəq olması Allahın əlindədir. Allah nəyi istəsə olur. Əgər Allah bir şey istəməzsə, heç vaxt olan deyilmir. Və lə həvlə və lə quvvətə illə billəhil alil azim. Güc, qüvvət, insanın halının dəyişməsi, yaxşıya tərəf addımlaması, halının, vəziyyətinin yaxşıya düzəlməsi, əxlaq, imanının yaxşıya tərəf düzəlməsi yalnız Allahdandır. Allahın köməyi, Allahın yardımı iladır. Bu birinci səbəb. Allah Teala müvəffəq edən. İkinci səbəb, ikinci iş, insanın səy etməsi, taqətini, gücünü sərf eləməsi lazımdır. Salih olması üçün, salihliyi əldə etməsi üçün. Və salih olmaq üçün səbəbləri, vasitələri əldə etmək üçün insan çalışmalıdır. Və Allah Rasulü sallallahu aleyhi ve sellem hədisdə hər iki sözü, hər iki işi bir hədisdə cəm etmişdir və buyurur ki: "İhris alə mə yənfəukə və istəin billah." Sənə fayda, mənfəət verən şeyə həris ol və Allahdan kömək, yardım istə. Yəni sənə fayda verən, mənfəət verən şeyə həris ol. Yəni faydalı vasitələri yerinə yetir. Mənfəətli səbəblərdən tut. Hansı ki bu səbəblər vasitələrlə sən salihliyə çatırsan və hidayət hasil olur. Və istəin billah, Allahdan kömək, yardım istə. Yəni Allaha etimad et. Allaha güvən, Allaha təvəkkül elə, Allahın kömək yardımını istə, Allahdan um, Allahdan istə ki, Allah səni müvəffəq eləsin, Allah səni doğruya tuş etsin və Allah səni öz dinində sabit etsin. Və Allahdan istə ki, Allah sənə köməkçi, yardımcı olsun sənin salih olmağında, istiqamət üzərində, doğru yol üzərində olmağında və bu da olduqca böyük bir qaydadır. Bütün xeyirləri özündə cəm etmişdir. Və Allah Teala'dan istəyirəm ki, Allah Teala bizi salihlərdən etsin və Allah Teala bizə kömək, yardım etsin. Subhanaka Allahumma və bihamdik. Əşhədü ən la ilahə illə əntə, əstəğfiruka və etubu ilayk.